Bugün evde ballı tort hazırladım. Gelin birlikte hazırlayaq. İlk önce videolar, belə gözəl maraqlı reseptlər üçün videonu bəyənməyi, şərh yazmağı və takip etməyi unutmayın. 3 yemək qaşığı bal və 100 qram kərə yağını qazanda vanxodda əridirik. Üzərinə 2 çay qaşığı soda əlavə edib köpük halına gəldikdə qarışdırıb ocaqdan götürürük. Kənarda bir qaba 3 yumurta, 1 stəkan şəkər tozunu çırpıb ağarandan sonra düzəltdiyimiz qarışımı üzərinə astaca töküb qarışdırın. 3 dolu yemək qaşığı xama və ya qatığı əlavə edə bilərsiniz. Qarışdırın, sonra 4 stəkan un əlavə edirik və yoğururuq. Azacıq elə yapışıq xəmir alınır. 15-20 dəqiqə dinləndirdikdən sonra 10-12 hissəyə kündələrə bölürük. Yuxanı açırıq və 2-3 dəqiqə sobada bişirib çox buyruq bişirib qurutmayın. Sonra kremlə bəzləyib soyuduca saxlayın ki, tort özünə gəlsin. Bunu kəsib nuş edə bilərsiniz. İndidən hazırlayacaq hər kəsə nuş olsun.